Dünyanın ilgarı mənə bəllidir, səninlə görüşə gəlmişəm, dağlar. Ölümdən yamandır ayrılıq dərdi, ömür vəfasını bilmişəm, dağlar. Baxdım gözüm doldu bir seyrəngaha, ürəkdən ah çəkib batdım günaha. Gedib cavanlığım qocayam daha, əlimə sana almışam, dağlar. Daha ağlamam, ağlamaq keçdi, gölüm dərəkəni qubarı seçdi. Şəmşin nə yaşasın, axırı köçdü, belə bir fikrə dolmuşam, dağlar. Sağ ol.